Yadıma gəlir, lap əvvələ gəlirəm, çoxdan. Onda da xütbə eləmirdim. Bu elə 2 dəfə də burada deyirəm. Bir seyid vardı, məni çox narahat eləmişdi. Mən bir dəfə yol gedə-gedə, amma birdən-birə oldu o hadisə. Yadımdadır indi o hadisənin özü də yadımdadır o. Bütün o səhnə yadımdadır da, yəni o foto yaddaş kimi. Birdən elə bir zehnimə bu gəldi ki, bu Zəhra balasıdır axı. Bu xanım Zəhranın balasıdır da. Tamamən qəlbimdə ona qarşı halal elədim hər şeyi. Ondan sonra bütün elə bir yollar açıldı, belə deyim. Mən xütbə edirdim artıq, danışırdım. Bu qapı çox bərəkətli qapıdır. Bizim əlimiz boşdur, mənim əlim boşdur. Heç nəyim yoxdur, gətirim Allahın huzuruna. Onlara qarşı məhəbbət var. Buna görə mən şükür edirəm Allaha, həqiqətən. Həzrət Fatimənin nə yaxşı ki, bizi tanıdıb Allah Taala, nə yaxşı ki, onu istəmişik, nə yaxşı ki, onu sevmişik. Yəni, mən öz payıma deyirəm, mən layiq deyiləm bu sözləri deməyə, o sevirəm deməyə layiq deyiləm. Amma həmd olsun aləmlərə, mənə Həzrət Zəhra salamü aleyhə adını çəkirik.